İşlər çox qəribə hal almağa başlayıb. Xfield platformasına daxil oluruq. Burada baxın, Marketing Studio bölməsi var. Buraya gəlirik. Marketing Studioya daxil olduğumuzda bizi belə bir səhifə qarşılayır və burada bizə reklam formatlarını verir, hazır reklam formatları. Bunlar nə işə yarayır? Gəlin göstərim sizə. Okay, I'm getting ready Baxın, and I don't know burada if this outfit influencerlar da is sanki crazy or... AI influencerlar da məhsulları tanıdırlar. Gəlin məsələn bunu Okay, I'm getting seçək. ready and... Daxil olaq bura. Baxın, bunu format seçdiyimizdə bura avtomatik prompt əlavə edir, avatarımızı seçir və məhsulu özü əlavə etmiş məhsulu var burada. Biz bura öz məhsulumuzu əlavə edək. Deyək belə bir bizim məhsulumuz var. Bunun reklamı videosunu hazırlamaq istəyirik bu formatda. Həmin məhsulumuzu da gətirib bura əlavə edirik. Bura baxın, burada hook bölməsi də var. Videoların başına hook əlavə etmək olur. İzləyicilərin diqqətini çəkməkdən ötürü. Bu da yaxşı variantdır. Məsələn deyək, biz bunu seçək. Bir hook da əlavə etsin videomuza. Məhsulumuzu da əlavə etdik bura və avatarımız da buradadır. Generate düyməsinə basarıq. Videomuzu hazırlamağa başlayır. Video hazırdır. Gəlin beraber izləyək. Ama bilmiyorum, bu kombin çok garip aldı ya. Ay sen çık da kenara. Her neyse ama bence bomba görsünür. Biraz karışık vibe verir ama nasıl pis alınmadı? Bugün bunu giyibin çıkırar. Gördüyünüz kimi Azərbaycan dilində çox yaxşı danışa bilmir, lakin videonun sünniliyi demək olar tamamilə itirib, həm məhsulu qoruyub saxlayır, həm videonun başına hook istifadə edir. Biz sadəcə məhsulu əlavə edirik və geri qalanını bu platform özü edir rahatlıqla. Və dediyim kimi çox təbii bir video hazırlayır verir bizə. Artıq getdikcə işlər daha da asanlaşır və inanıram ki, yaxın zamanda Azərbaycan dilində yaxşı istifadə edəcək, amma hələ ki dil istifadə etmədən danışıqsız rahat yaxşı videolar hazırlamaq olar. Onları da gələn dəfə hazırlayıb göstərərəm necə videolar çıxarda bilərik biz buradan. Bu tərz videoları qaçırmamaq üçün səhifəmizdə unutmayın. Sağ olun, salamat qalın.